sentyabr ayının ilk günlərini yaşayırıq. Yeni dərs mövsümünün başlanmasına bir neçə gün qalıb. Məktəb hazırlıqları sırasında məktəbli çantalarının alınması ön sıralarda durur. Mütəxəssislər çanta seçimində diqqətli olmağı tövsiyə edir, xüsusilə ibtidai sinif uşaqları üçün. Bəs valideynlər çantaları necə seçirlər? Uşaqların istəyini nəzərə alırlar, yoxsa sağlamlığını? Əməkdaşımız mövzunu Lənkəranda araşdırıb. Hansı çanta xoşuna gəlir? Buna. Nəyə görə onun xoşun gəlir? Çünki çox rəngilidir. Mən də bu sumkalardan xoşum gəlir. Çünki çox rahatdır. Böyük olmasın, belli nəzad, nə, hər şeyə fikir verirəm də, o ağır olmasın. Əsas uşaqların istəyinə görə və də həm də öz zövqümüzə görə də diqqət edirik. Özümüz də baxırıq, məsləhətləşirik, uşaqlarla alırıq. Uşaqlar çox vaxtı özləri öz seçimlərini edirlər, məcbur edirlər ki, bunu al. Bəli, bəzən valideynlər məktəb çantalarını uşaqlarının istəyi və israrına uyğun alırlar. Amma mütəxəssislər sağlamlığı hesablanmış belə məsələlərdə güzəştə getməməyə məsləhət görür. Onların fikrincə uşağın fiziki ölçülərinə uyğun sadə, yüngül çantalar alınmalıdır. İlk növbədə fikir vermək lazımdır ki, çanta sərt materialdan olmasın. Xüsusilə ibtidai sinif uşaqları üçün məktəbli çantası seçərkən diqqətli olmaq lazımdır ki, tutacaqları və bel kəmərləri enli olsun və kürəyə daha rahat otursun. Əgər nazik olarsa, çantanın sallanması, uşağın hərəkət eləndə, qaçanda, o yan bu yana çantanın hərəkət eləməsi, bunlar onurğada yaranacaq gələcəkdə skalyozlardır, kifozlardır, lordozlardır, bunlar üçün şərait yaradır. Onurğanın deformasiyası isə daxili orqanların funksiyasının pozulmasına gətirib çıxara bilər. Məsələn, döş qəfəsinin olan məsələsin əyrilik ürək fəaliyyətinə, acıyərin fəaliyyətinə çox mənfi təsir eləyir. Yox, əgər aşağı hissələrdə, qarın boşluğu orqanların olan hissələrində olarsa, mədə bağırsağın, qaraciyərin, digər orqanların deməli funksiyasının pozulmasına gətirib çıxardı. Satıcılar isə çanta alarkən kiminin keyfiyyətə, kiminin qiymətə, kiminin də digər detallara diqqət yetirdiyini deyir. Rahatlığına görə əsasən böyük sumkalara istəyirlər, möhkəm sumka istəyirlər. Belə bir şey, kürəkdə rahat daşıya bilsinlər, kitablar yerləşsin. Dəftər kitabın sığışması üçün iri çantalar uyğun olsa da, mütəxəssislər tövsiyə edir ki, çantalar kürəkdə və çiyinlərdə ağrıya səbəb olmayacaq çəkidə olmalı. Bir sözlə, uşağın bədən ağırlığının 10%-dən çox olmamalıdır. 20 kilo çəkisi varsa, birinci sinifə gedən uşaq 2 kilo yük qaldıra bilər. Normal hesab olunur onun üçün. 2 kilodan artıq yük hesab olunur. 30 kilo varsa, əgər çəkisi 3 kilogram. Məktəbli çanta seçimində digər alternativlər də var. Məsələn, təkərli çantalar. Bel çantaları bəzən ağır və əziyyətli olduğuna görə uşaqların daha rahat daşıya biləcəkləri bu cür təkərli çantalardan da almaq mümkündür. Çantalarınız rahat, canınız sağlam, zehniniz də iti olsun, əziz uşaqlar. Pərvanə Əliyeva, Vüsal Yaqubov, Lənkəran.